Yoldan ötəriyə gedib müraciət eləmişim. Sudan ötəri gedib eləmişim. İşıqdan ötəri gecə olanda mən gələn qonağımı tanımıram. Zəng eləyirəm ki, işıq idarəsinə mənim qonağım var. Qonağımı görmürəm. Gedib bu ilin günün bu vaxtı qonaq görməzlər. Məni arıya qoyur. İşıqdan ötəri. Bu da yolumuz qoca arvadam, şəkər xəstəsiyəm. Gəzə bilmirəm. Axşama qədər suyun içində nə hələ indi başlayıb yağış. Oğlum indi başlayıb yağış. Hər yerə biz gedib müraciət eləmişik ki, baxan yox. Bax, necə yaşayırsınız? Bax, deyirsiniz, işıq yoxdur, yol yoxdur, kanalizasiya yoxdur. Necə baxdın? Yox, çoxdan. 10 ili yığışdırıb. 10 ili yığışdırıb deyəmdim. 3 günlərlə, 4 günlərlə biz ikiqsiz qaldıq. Su basır öylərimizi. Öylərimiz suyun içində. Öyüm suyun içində olmaqdan ötəri 4 dəfə, 5 dəfə zəng eləmişəm. Qaynar xəttə xəbər yox. Kanalizasiya xəttini var. Yox, yox, yox. Yox, yox, yox. Şəhərin. Kaçalkadan bizə su yox. Kaçalkadan içir ya. O 9 metrə vurmuşuq ondan içir su. Desə də bax analiz elətdirmişik. Heç o içməli su deyil. Əslində o içməyə icazəmiz yoxdur bizim ona. Sap sarı saralır qəfədana tökəndə. Qurum yoxdur. Bax bu 2 nömrəli məktəbin yarısı məktəbi burdan gedir uşaqlar. Hamısı rezin sapoqla gedir. 2-3 kilometr yol gedirlər. Uzaq kəndlərdə bizdə yox. Hələ bir balaca indi yağış yağdı evlərin içinə dolur su. Bura rayonun mərkəzidir. 5 metrə yerdir. Buranı asfalt elə. Bura şəhər stop. Ya telefonumuz yok, ya ışığımız, ya suyumuz. Hiç neyimiz yok. Bir tane kalk var. Ben 5 tane geçmiştim. Uşaklara deyirler ki, ne bileyim bu, benim başım çıkmıyor, Wi-Fi ile ders deyin. Wi-Fi'yi biz oradan alalım, çekem bu. Öyle deyirler ki, oradan ömre yok. Oradan ömre, zaten rayonda yok. Biz ara gidelim. Yok, yok, hoş Mən özüm birinci Qarabağ müharibəsi, Mikaylov dəftər elində qaldım, İsmaili rayon, Nizam şəhərindəyim, kəndində yaşayıram. Özüm birinci Qarabağ müharibə veteraniyam, oğlum dünən sırağa günlərim müharibədən gəlib, bir mənim oğlum yox, bir neçə nəfərlərlə. Biz bu neçə illərdə, 30 ildir mən burada yaşayıram, 30 ildə, bəlkə 30 min dəfə adi çəkilişlər, adi jurnalistlər, kimlərəsə demədiyimiz adamlar qaldılar. Hamısına demişik, icra nümayəndəliyinə, icralara, şəhər sovetinə demişik ki, yəni bizim yaşayışımız, bizim şəraitimiz bu vəziyyətdədir. Bugün mən deyək kanistri, açın bu deyək maşının arxasında kanistrilərə də baxın, hansı ki akşama gün ortaya su gətirməliyəm mən yerimdə. Nə suumuz var, nə yolumuz var, nə heç bir şey, heç bir şey demədiyimiz yerdə qalmayıb, qardaş. Yoxdur, bura yoxdur, xəritədə yoxdur, belə deyək də, yoxdur. Köçüşündə başqa yer bilmir. Yoxdur, biz burada... 150 ailə, ən aşağısı 150 ailə yaşayır. Bir dənə klas var, ən aşağısı deyirəm. Bax o toplara, sadəcə olaraq, axşam saat 6-dan sonra, axşam saat 5-6-dan sonra inanın ki, xala deyiniklər işləmir. Hərənin bir çeşoru var, o da yayın günündə itdi, xarab oldu, tulladı o tərəfə. Əgər yaşayırıqsa, yaşayaq, yaşamırıqsa, bu da xalqın. Keçən illərim Azərbaycan Respublikasının prezidenti İsmaili rayonuna 700 min sudan ötəri pul ayırmışdı. Hara getdi? Yedilər. İcra yedi, icra nümayəndələri yedi. Bunu mən açıq səmimi etiraf eləyəcəm. Heç kimdən də qorxum yoxdur, çəkinməyim də yoxdur. Nə də hökumətə prop danışmırıq. Nə də danışmırıq. Prezident 700 min, 750 min pul ayırdı İsmaili rayonuna. Hamısından da xəbərim var. Hanı, hara getdi qardaş? Yox. Dayı, bəs sənə nə deyirlər sizə? Bizə deyirlər ki, neçə vaxtı mən müraciət eləyirəm. Bu istirağa günlərdə Şəki regionundan gəlmişlər. Şəkidən regionundan gəlmişlər ki, baxacaq, biz layihəni vermişik, layihələndirmişik, biz deyə bilmərik, sizi ümid eləyə bilmərik ki, 3 günə gələcək, 5 ilə gələcək. Get Allah ümidinə, ancaq deyirlər ki, get Allah ümidinə. Yağış yaxın öyrərsin, nə olur? Siz təsəvvür edin, bax, sağımıza baxanda Qubanın, Quba istiqamətidir, dağında o Qubadır. Orada da bizim yaylaqlardır. Hada, niyə? Qəzir kətdə öyrək. Yaylaqlardır. O yaylaqlarda heyvan aparır, yaylaq, qışlaq gedir də. Oradan gələn su, qurunt sular gəlir, varır bizi qıra, biz də ondan sular. Mən 18 metrə kasalka vurmuşam həyətdə. Mən onu 2 dəfə laboratoriya apardım, dedim, bu heç nəyə yararlı bir şey. Niyə ki, hələ mən 18, 6 metrədən çıxardı bir çənlə. Bu bir ki, deyək, çox bayramdır bu dəqiqə öyrək. Biz evlərdə də qonaq olur, evlərimizin şəraitində baxın, su tat yerdə nə? Hamısı həyat bazalar, su basın. Bax da elə gedir, deyək, su gedir yavaş. Kanalizasiya, kanal gedir. 4 dənə uşaq gedir bizdən məktəbə, özüm də fəhlə işləyir. Əvvəli bizə rəqə xaric edirəm.
kanal gedir, bak o sağımız, o tərəfdən kanal gedir. O kanalın dərinliyi olub 7-8 metrə. Bak deyin. İndi gəlin gedin baxın. Bir metrə. Bir dənə körpə uşaq, deyə elə körpə uşaq tullansın, keçsin o tərəfə. Bahara baxın, dövüş. Qardaş, bəs siz qeyd elədiniz ki, bu kənddə internet də yoxdur. Bəs pandemiya dövründə məktəb necə oldu? Qardaş, mən 4 dənə uşaqdır. Bax, ikisi kollecə gedir, ikisi də məktəbə. Aya 35-40 manat mən telefona pul yoruq, verirəm. İnternet yox. Getmişəm. Orada bax, getmişəm orada müdürün yanına, poçtu müdürün yanına çıxmışam. Bakıya da zəng elətdirdi, xahiş elətdirdi. Deyir ki, yoxdur, burada planda yoxdur. Deyirəm, planda yoxdursa bizə bir yer verin, ev verin müəqqəti. Çünki bu pandemiyada çox uşaqlar oxumalıdır da. İlə də 1100 manat da kollecə pul ödəmişəm, deyir ki, ödə həm də oxu. Özümdə fəhlə işləyirəm Bakıda. İş də yoxdur, bağlanıb gəlmişəm. Oxu, 1100 manatı vermişəm, ya işdən çıxa bilmirəm, uşaqları çıxarda bilmirəm, ya bir şey. Məktəb də ayın birindən başlayacaq, birində gəlin görək. Siz çəkmə ilə bura gedə bilərsiniz, uşaqlar sapaşqına getsin. Getsin. Bax, buraya ilə, indi buraya gedəndə bu yolu mən sizə maşını tutum gedək. Görək onu uşaqlar gedib ora çıxa bilərmi? 3-4 dəfə mən bələdiyyə sədrinin yanında olmuşam. Xahiş eləmişəm ki, maşını var. Məndə münasibət var. Deyirəm, siz səni biz seçmişik bu cəmaat. Deyirəm, bir dəfə deyirəm, yayda piyada gəl. Tozdan gəlməyib. O gün qışdan maşını saxlatdım, qabanı saxladım ki, düş dedim bu yolu piyada get. Sən böyük adam, bir mənimkidən şu an nətə gedir. Dedi, gediş uydur. 3-4 dəfə yığılıb bu cəmaat hamımız getmişik bələdiyyə sədrinin yanına. İcra yana getməmiş. Dedi, pandemiyada işləmirik. Qardaş, gəlsin, baxsın, eləsin də, eləmirsə, bizə deyəsin ki, yıxılın da ölür. Bizdən sonra gələn uşaqlar nətər olacaq? Suğumuz yoxdur. Kanistinə su gəşirir. 19-cu əsrdə, əmin demiş, 19-cu əsrdə də belə şey yoxdur. Biz Uzqar kənddən gəlmişəm, suya görə burada belə şey yoxdur. Əmin də, bura da da. Bu da çay, bu dəqiqə taksi burdan, bazara 3 manat apar. Bax, burdan ora nə qədər? 1 kilometr. Deyir ki, yolum yoxdur, deyir, 3 manat bir apar. Ancaq Uzqar kəndə, aşağı kənddən gəlmişəm mən, Kürd Eldərbəli kəndindən. 45 kilometrə, 1 manat 50 qəpik maşın apar, rahat, onun yolu burada rahat. Qardaş, nə qədər? Biz gəl, bu cama, bax, burada ən aşağısı 200 ev var. O bir evlər gətir. Suumuz yox, işığımız yox, qazımız yox, heç. Bir az qazımız, Allaha şükür, o da nə tərdi, o da durbe ilə yerlə deyənə. Onda qaz idarası çəkib deyənə. Su yox, işıq yox. Gidək bir dənə bizim evdə çay üçün. Görək sən o stəkanı, görə bilirsən, sən nə deyirsən demək. Suumuz yox, işığımız yox. Qardaş, sən canını yox. Bax, telefonumuz yox. Heç nəyimiz. Nə qaraq? Heç meşe, canım üçün meşədə motor aparlar. Bilirsən ki, motor var, işlədirlər. Meşədə də belə yaşamaq var, qardaş. Meşədə çayın yanında yaşayırsan ki, su olar. O vaxtı qəbilə kimi yaşayırıq biz. Bura şəhər statusu verir. Vallahi şəhər statusu verir. Bizim prezident Allah həm canı saxlasın. Balasını saxlasın. Başlayır. O prezident bu icranı qoyanda dedi, sən get məmur şeylərin, kənd cəmaatının, nə bilim, bütün xalqın içində onları dindir, onların dərdinə şərik ol. Amma prezident şey gələndən sonra, icra olub, şey, prezident onu buraya qoyandan sonra, biz icra söhbətinin üstəsini görməmişdik, bu nə tər adam? Bələdiyən görürük ki, icranı da görürük. Allah rəhmət eləsin, mal Mirqamətə. Mirqamət axı pis, yaxşı gedir, duyun, gerirdi, eləyirdi. Bu, heç kimi nə qəyər, bu eləmir, heç kimi nə şeydən. Əllərində bir dənə özür, pandemiyadır. Ay qardaş, bu pandemiyadır, ərzə yazıb vermişik da, bütün cəmaat adından burada. Azərpoçta gedin yoxlayın orada, inanmır Susana, gedən mənlə. Mən maşını tuturam. Getmişəm, çıxmışam, cəmaatı toplamışam, qol çəkmişəm. Yola görə ərzə yığın gətirin, qol çəkmiş, aparıb vermişik. İşığa görə, aparıb Azər işıqdan danışmışıq, vermişik. Və biz nə qaraq? Bir dənə bizə desin ki, orada ki, yaşamayın. Ondan sonra biz çıxıb gedib özümüz, hər öz kəndindən gəlib. Bu gəlib bu şəncədə, mən gəlmişəm küçdən, gedə orada adam kimi yaşayıb da o. Biz buranın şəhəri bilib gəlmişik də bura. Ki uşaqları nəsə eləyək. Məktəbə gedir, 10 dəqiqə gedirsən kimi müəllim deyir ki, gedir, su nə gündədir? Bilmir nə gündədir. Allah nə bilir, o vaxtda çəkiliş olmuşdu burada. Mən qorax, biz indi cəhənnəmə də, indi deyə mən piyada çıxıram. Buranın su kanalizasiya təsbiri başlayır, bax o dağdan. Bu dağdan başlayır. Qutarır, bax orada. Təsəvvür edin, o yolun başına qədər kanalizasiya sistemi gəlibdir, su sistemi, qidrantlar qoyublar. Buranın layihəsi yeyildi. Nizaməşbərin önündə yeyildi. Şəxsən mən orada fəhlə işləmişəm, o şeydə, o polin şirkətində fəhlə işləmişəm. Mən oradan şəxsən getdim, orada Mətin bəy deyilən biri var. Getdim ondan soruşdum ki, bizim ərazinin niyə yarıda saxladınız? Mənə şəxsən deyib, gedin onu, o sualı gedin Nizaməşbərə verin.
Buranın 100 kilovatlıq transformatordur. Mənə sənət gəlib ki, sənət gəlib mənə ki, şeydir. 160'lıq kilovatlıq, 165'lik qoydum. 165'lik, üstündə 100 kilovatlıq şey yazdım. 100 kilovatlıq da raşot götürdü, yəni 100 ailə, 60 ailə üçün belə. Saat 6-2 oldu, zaman indi bəzilər vardır, qoşurlar plekkasını qoşur, nəyin qoşur, elə döyür. İşıq olur köz kimi, bak köz kimi, and olsan daha göz gözü görmür. Belə ki, yuxarıda lamba çıxan, aşağıda lampada uşaq. Ya biz, ya özümüz, nə televizor qoşa bilirik, nə xaladeyni qoşa bilirik, heç bir şey. Yəni, bərbad biz vəziyyətdə. Yəni, əslində, məsəl üçün, şəxsən mənim özüm, məsələn, mən idra başçısından, bu Nahid müəllimdən də, mənim şikayətim yoxdur. Yəni, o müharibə dövrü başlayanlar, Allah onu ölənlərə rəhmət eləsin. Bir dənə şəhidin dəfnini buraxmayıb o. Bir dənə şəhidi başlayan gündə hindikinin özünə qədər bütün qazilər də şəhidlər də gedib baş çəkir. Allah ondan razı olsun. Sadəcə durub başçı bizi üçün su çəkəsi deyil. Başçı bizi üçün işin çəkəsi deyil. Başçı deyir ki bunlara, başçı mənə, Mahmud müəllim özü şəxsən mənə zəng edib, köməkçi mənə zəng edib ki, mən deyir xahiş eləmişəm, bax and olsun, xahiş eləmişəm deyir, yalvarmışam deyir işığı da ərəsinə ki, oranın işığını düzəldir. İcra başçı niyə yalvarmalıdır? İcra başçı niyə tələb eləməlidir? Mən şəxsən işıq dairəsində olmuşam, var Rəsmə xanımla bir yerdə olmuşam. İşıq dairəsində olmuşam. Deyir ki, biz ora deyir təzə transformator veririk, sip xəttlə çəkəcəyik. Demişəm ki, Şahin müəllim, sip xəttin metrəsi 2 manatdır. Siz ömrü boyu 2 manatı neçə kilometrdən bura çəkəmirsiniz. 50 qəpiklik metrəsi ilə çəkin, bizə normal işıq verin. O ki, qaldı təzə transformator, bizə təzə transformator verilməyəcək. Bu dəqiqə bütün təzə gedir, hamısı Qarabağa gedəcək bundan sonra. Yanımızdan keçib gedəcək. Bizə gətirin bir dənə köhnə, bir dənə 165 kilovatlı bir dənə transformator qoyun. Normal insan kimi yaşayaq da. 5 manatdan ötəri gəlir kin, işığın kəsirlər. İşığı dairəsində o reketləri. 5 manatdan ötəri and olsun Allah'a gözümün qabağında gəlib kişinin küçəsi ilə işığın kəsib gedir. 5 manatdan ötəri sən işığı kəsirsən, nəyə görə bə cəmaat köz kimi işıqda yaşamalıdır? 21-ci əsrdə cəmaat deyir o məsəl var, cəmaat deyir ayda deyir sota alır, zabor çəkir. Biz hələ bu normal problemi həll eləməmişik.